Ben masam için alan üstüne o mahzenin ne kaldı o üstünü temizlerdi. Sadece sütüm kimi doğru bir evveli sefer vermişti oluyor. Şimdi sen geldin mi bir soracağız sefer vermişti. Ben mi demiş sefer vermişti? Bakın alıcı o mahzenin ne kaldı o üstünü temizlemeye temizlediğini. Temeli gelmişim. Tozluğun gazilerinden bir grup gazilerinden Tozluğun İcra Hakimiyyatı'nın başçısının kabuluna. 3 yıldır bu Tozluğun İcra Hakimiyyatı başçısı gazileri süründürür. 3 yıl bundan kalak dediğimiz söz yerine getirilmiyor. Kaşimiz, talebimiz yerine getirilmiyor. Kardeşimiz toprağla bağlı müraciət edilir. 3 yıldır həllini tapır. Kardeşimiz demək Tozluğun İcra Hakimiyyatı tanımır ki Tozluğun əsri kəndində belə bir qazi var mı yoksa yok mu? Adamların haberi yok. Da kişi böyle bir adam var yoksa yok Toz rayonunda. Eşen kardeşimiz, qazimiz. Toz rayon məktəbinde, əsr kənd məktəbində mühafizə yeri boşuymuş. Gəl bu dəlilərin yanına taşlarlar ki, yadına salın ki, sonra da mühafizə yeri boşdur da. Heç narahat olma problemi yok. 5 gün sonra başkasından 5 gün alıp koyular ora. Niye kardeş? Niye? Emin, emin kardeşimiz. 3 yıl işle bağlı müraciət edilir, yerle bağlı, çeşime şerahat yaradın, işleyim, alemi dolandırırım, imkan yaratmırlar. Noruz kardeşimiz, qazi, şerahat yaratmırlar, nəsib, sonra məhsəb kardeşimizin özü. Ben bu bir abırçılıqdır, ben yani böyle bir abırçılıq olmamalıdır. İçer olmuyor zabitimizi, qazi kardeşimiz, ne elini verirler, ne de dikkat qavi yoktur. Ya bu münasibet budur, bunların mahiyyatı bundan ibarətdir. Sərgi üçün problemi deysin, telefona çəkirlər. Bırak 5 dakikadan sonra, yarım saat sonra götür. Tüm sosyal şebekede paylaşıyorlar ki Tozluğun İcra Hakimiyyatı qaziyə qəbulladı, problemlerini dinlədi. Dinləmirlər. Nə də problemi həll eləmirlər. Mahiyyəti bunların bundan ibarət ki. Ölkə rəhbərimizin dəfələrlə tapşırığı var ki, nəinki dövlət, nəinki özəl məsələlərdə qazilərimizə diqqət qayğı göstərməlidir. Müharibə iştirakçılarına diqqət qayğı göstərməlidir. Onları birinci işlə təmin eləməlidir. Problemlerini həll eləməlidir. Tam əksinə bugün bizə bu ölkənin yani birinci sort vətəndaşlarına bu ölkədə dördüncü, beşinci sort vətəndaş kimi baxırlar. Hansı ki özlərini araşdırsanız özləri ölkədə bəlkədə yedinci, səkinci sort vətəndaşdır. Ha bu münasibət budur. Hani problemi deyirsən sən mən niyə çəkirmi səhməlsən? Niyə çəkirsən ki? Qoy mən problemi deyim, problemin əlini tapsın vardır. Ona görə mən özüm bir dənə post paylaşacağım ki, bəli problemin əlini tapdı. 3 yıldır şəkil çəkirlər, 3 yıldır. Mahiyyətləri bundan ibarətdir. O süreçlə rayon